Salam, hər vaxtınız xeyir, hörmətli səhif üzvlərim. Bugünkü bizim mövzumuz kartla bağlı əməliyyatlardır. Ve ekranda gördüyünüz kimi Kapital Banka kartın sipariş verilməsi, uzadılması və bağlanması qeydini sizlərin diqqətinizə çatdıracağım. Ekranda gördüyünüz kimi sistemə daxil olduqdan sonra yeni kart sifarişi hissəsi burada qeyd olunub. Və yeni kart sifarişi hissəsinə keçid aldıqdan sonra gördüyünüz kimi aşağıdakı belə bir menyu açılır. Və açılan menyuda biz öz qeydlərimizi edirik. Karta müddəti ona əks etdirir ki, yəni biz sifariş verdikdə karta müddəti neçə illik olacaq. Burada 1 il, 2 il, 3 il qeyd olunub. Yəni bunlardan birini özümüzə uyğun seçirik. Digər hal xidmət haqqının silinəcəyi hesabla bağlıdır. Və burada siz öz hesabınızı seçirsiniz. Seçdikdən sonra ekranda gördüyünüz kimi aşağı hissədə kartın çatdırılma xidmətinin yararlanmasını istəyirsiniz mi? Yəni birbaşa olaraq sizə kart ünvanınıza çatdırmanı istəyirsinizsə burada bəli düyməsini seçirsiniz. Əgər lazım deyilsə xeyr düyməsini seçirsiniz. Və bundan əlavə gördüyünüz kimi burada nümunəvi faili yüklə hissəsi var və nümunəvi faili yüklədikdən sonra gördüyünüz kimi Excel faili açılır və Excel faylda bizə lazım olan hissələri doldururuq. Şəxsiyyət vəsiqəsi, fin kod gördüyünüz kimi yəni şəxsiyyət vəsiqəsindəki fin kodu bura daxil edirik. Doğum tarixi, poçt indeksi, telefon nömrəsi, yaşadığınız ünvan, yəni kartı kimə sifariş verirsinizsə, yəni hansı əməkdaşdırsa onun yaşadığı ünvan qeyd olunur və elektron ünvanı. Həmçinin onun fini qeyd etdiyim kimi doğum tarixi, gün, ay, il və poçt indeksi, telefon nömrəsi. Bundan sonra yaddaşa verirsiniz bu faylı və yaddaşa verdikdən sonra gördüyünüz kimi burada fayla yüklə düyməsi, yəni hissəsi var. Burada seç düyməsini sıxdıqdan sonra pəncərə açılır və pəncərədən həmin yaddaşa verdiyiniz faylı bura əlavə edirsiniz və aşağı hissədə təsdiqlə düyməsi var. Təsdiqləyirsiniz. Bunları artıq siz kartı sifariş vermiş olursunuz. Digər hissə kartın müddətinin uzadılması ilə bağlıdır. Gördüyünüz kimi burada biz keçid aldıqdan sonra kartın müddəti burada qeyd olunub. Və bizim kartı neçə illik müddətə uzadacağıqsa 1 il, 2 il, 3 il onun seçirik. Seçdikdən sonra gördüyünüz kimi burada xidmət haqqının silinəcəyi yenə də hesabdır. Yəni əvvəlki kimi öz hesabınızı seçirsiniz. Yenə də nümunəvi faylı Excel faylı öz kompüterinizə yükləyirsiniz və yüklədikdən sonra qeydlərinizi aparırsınız, yəni hesab nömrəsinin, ödəniş kartının son 4 rəqəmi, təyinat, kodla və yaddaşa verirsiniz. Yaddaşa verdikdən sonra yenə də faylı yüklə hissəsinə keçid alırsınız və seç düyməsini seçib həmin faylı bura əlavə edirsiniz və
təsdiqləyirsiniz. Bununla da əməliyyatınız başa çatır. Digər isə kartın bağlanması ilə bağlı olacaq, amma kartın bağlanmasına keçid almamışdan əvvəl bir qeydi sizlərin diqqətinizi çatdırmaq istəyirəm. Qeyd ondan ibarətdir ki, gördüyünüz kimi bu hissədə kütləvi sözü var və individual sözü var. Yəni, karta mədaxil etdikdə də bu hissə mövcuddur. Yeni kart sifarişində də, kartın müddətinin uzadılmasında da, kartın bağlanmasında da. Yəni, bu nəyi əks etdirir? Onu sizlərin diqqətinizi çatdırmaq istəyirəm. Kütləvi dedikdə, bu halda əgər işçi sayı sizə çoxdursa, o halda Excel faylını kompüterinizə yükləməklə əməliyyatınızı icra edirsiniz. Əgər işçi sayınız azdırsa, o halda individual hissəni seçirsiniz. Və individual hissəni seçdikdə, yəni bu hissəni seçdikdə, Excel faylında olan nümunə artıq sizin ekranda olacaq. Yəni, hər hansı bir yerə daxil olmayacaqsınız. Gördüyünüz kimi, bu halda buranı siz doldurub təsdiq edəcəksiniz. Və qeyd etdiyim kimi, kartın bağlanması. Kartın bağlanması da yenə də nümunəvi faylı yükləyirsiniz. Və nümunəvi faylı yüklədikdən sonra Excel faylını yüklədikdən sonra gördüyünüz kimi hesab nömrəsi, yəni hansı kart bağlanacaq onun hesab nömrəsini burada qeyd edirsiniz. Ödəniş kartının son 4 rəqəmini və təyinat kodunu qeyd edirsiniz. Yenə də yaddaşa vurursunuz və yaddaşa vurduqdan sonra kartın bağlanması parametrləri, yəni buradan faylı yüklədə seç düyməsini seçirsiniz və açılan pəncərədə yaddaşa verdiyiniz Excel faylı bura əlavə edib təsdiqləyirsiniz. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.